insanlar həmişə sərvətini artırmağın, daha çox gəlir əldə etməyin yollarını axtarırlar. Təbii ki, doğru sahəni və zamanı seçdikdə əlimizdəki vəsaiti qorumaqla yanaşı yüksək qazanc da əldə etmiş olarıq. Yatırım etmək üçün qızıldan tutmuş istiqrazlara, səhmlərə, daşınmaz əmlaka və daha çox seçimlər var. Hər birinin öz üstünlükləri və çatışmazlıqları var. Bəziləri daha təhlükəsiz, digərləri isə yüksək qazanclı, lakin dəyişkən hesab olunur. Hər şey ehtiyacdan, məqsəddən və götürməyə hazır olduğunuz riskləri unutmamaqdan asılıdır. Pulunuzu hansı sahəyə yatırmaq istəyərdiniz? Təhsilə. Nəvələrim, uşaqların təhsilinə yatırmaq ən yaxşı yatırım odur. 50 min, 100 min pulunuz var. Hansı sahəyə yatırmaq istəyərdiniz ki, bax gəlir gəlir? Təhsil. Yox, gəlir üçün yox, gəlir üçün təhsil, amma təhsilə istəyərdim. Təhsil sahəsini istəyərdim, bəli. Bəli, təhsilə, əsas təhsil. İndi hal-hazırda təhsil. Təhsilin inkişafıdır, məktəblər, məktəbdə ləvazimatlar. Çünki məktəblərdə belə ləvazimatlar çatışmır. O sahələrə daha çox istəyərdim. Hansı sahəyə pulunuzu yatırım etmək istəyir? Qızıl alardım. Mən deyərdim ki, Azərbaycanda ev almaq daha yaxşı olardı. Yatırım evə qoyardıq. Daşınmaz əmlak. Əslində hesab edir də məqalələrimizə, nə bilim, ictimaiyyədə o qədər işlər çıxır ki, uşaqlarımızın təhsilinə, oxumaqlarına, dil öyrənməklərinə, savadlı olmaqlarına və belə. Təhsil sahəsinə. Ona görə həm faydası çoxdur, həm də elə düzgün istifadə etdikdə gəlir də gətirir insana. Valla pulum yoxdur, ona görə də heç düşünməmişəm o barədə hansı sahəyə yatırım eləmək daha yaxşı olardı, üzrlü sayın. Valla heç fikirləşməmişəm onu, çünki mən evdar qadınam, ona görə. Bəs hansı sahəyə yatırım qoyaq ki, gəlir gətirsin? Bizim bir sıra imkanlarımız var Azərbaycan vətəndaşı kimi, amma eyni zamanda da nəzərə almaq lazımdır ki, Azərbaycanda bir sıra imkanlar da məhduddur. Siz tutaq ki, Avropa insanı və yaxud da Amerikada kapital bazarlarının yaxşı inkişaf elədiyi mühitdə fərqli imkanlar var, fərqli qazanc imkanları var. Bizim kimi ölkələrdə fərqli məhdudiyyətlər mövcuddur. Daha az riskli fikirləşiriksə, bu təbii ki, torpaq və yaxud da daşınmaz əmlak kimi baxa bilərik məsələlərə. Növbəti daha az riskli instrument bu bank depozitləri hesab oluna bilər. Bank depozitləri bildiyiniz kimi Azərbaycanda müəyyən faiz və müəyyən məbləğ miqdarında hökumət tərəfindən sığortalanır. Bu deməkdir ki, siz banklara yatırdığınız 100 min manat və 12%-ə qədər gəlirli olan instrumenti bir növ dövlətə borc vermişsiniz. Bu baxımdan bankların riski də özünü, belə deyək də, banklar problemi çevriləsə də hökumət sizin pulunuzu qaytaracaq. Amma burada da məbləğ 100 min manatdan bir bank üzrə o tərəfə keçmir. Digər bir məqam, əgər siz daha çox riskli artıq investisiya yetirmək, qoymaq istəyirsinizsə, burada şirkətlərin istiqrazları da digər bir fərq instrument ola bilər. O adətən şirkətlərin istiqrazları bank depozitlərindən daha çox olur gəlirliyi, amma eyni zamanda da riskləri daha çoxdur. Amma sahibkarlıq haqqında da düşünmək olar, amma bu sahibkarlığı təkcə risk sevirəm deyə məsələlər həll olunmur. Həm də eyni zamanda sizin təşəbbüskarlığınız, bacarıqlarınız, kapital cəlb edə bilməyiniz, təşkilatçılığınız, vaxtınız və digər bir çox yenilik, ideyalarınız, yenilikçi, yenilik edib edə bilməyəcəyiniz məsələlər var. Amma Azərbaycanda bu kapital bazarı qeyd elədiyim kimi buna imkan vermədiyinə görə və siz investisiya şirkətləri vasitəsilə xarici şirkətlərin də yerli investisiya şirkətləri vasitəsilə xarici şirkətlərində səhmlərini alıb sata bilərsiniz. Yəni bu imkanlar ölkədə var. Əgər siz ölkə daxilində investisiya eləmək istəmirsinizsə, qeyd elədiyim kimi xaricdə investisiya haqqında düşünə bilərsiniz və investisiya şirkətləri bu sizə bu xidmətləri verir.
Uzun müddətli investisiyalardan danışsaq, insanlar qızıl və daşınmaz əmlaka üstünlük verirlər. Qızıl bütün dövrlərdə və dünyada etibarlı maliyyə aləti hesab olunur. Azərbaycanda da güvənli yatırım aləti sayılır. Daşınmaz əmlak isə sabit gəlirli, həm də risksiz investisiya aləti sayılır. Daşınmaz əmlak bazarı ümumiyyətlə həm dünya praktikasında, həm də Azərbaycanda daha çox cazibədardır. Çünki bu bazara yatırım eləmək ailənin demək olar ki, orta illik büdcəsini sabit gəlirlə təmin eləmək deməkdir. Yəni, bu bazarın orta gəlirliyi təxminən 6%-dir. Amma bundan əlavə nəzərdən qaçırmayaq ki, uzun müddətdə daşınmaz əmlakda daim qiymətlər artır. Məsələn, ən azı Azərbaycanda il ərzində 5-6% orta qiymətlə qiymət artımı biz müşahidə edirik. Təsəvvür edirlər, həm illik sabit gəlir təxminən 6% və üstəlik də qiymət artımı da 6%, bu eləyir ildə 12-13%. Yəni, bu demək olar ki, ən risksiz segmentdir. Digər tərəfdən təbii ki, bu bazarda deyək ki, investisiya yatırımı müxtəlif formada ola bilir. Deyək ki, bir developer kimi, yəni deyək ki, tikinti segmentinə yatırmaq olar. Bir, demək, alıb, təmirsiz evləri alıb, təmir eləyib, sonra bazara çıxartmaq və satmaq bu segment olur. Və bir də ki, hazır evlər alıb kirayə vermək və il ərzində stabil gəlir əldə eləmək. Bu üç sahənin üçü də cəlb edicidir. Daşınmaz əmlak ən risksiz sahədir. Bunu amma çalışmaq lazımdır ki, ucuz vaxtı, bazarın demək olar ki, pasiv vaxtında, ucuz vaxtında alasan, bazarın pik vaxtında, ən bahalı vaxtında da satasan, əgər alqı satqı ilə məşğul olursansın. Yatırım etmək gələcəyi düşünmək deməkdir və ciddi qərardır. Etibarlı gələcək təmin etmək üçün isə riskləri kifayət qədər təhlil edib, tələsik qərar vermədən uğurlu sahəyə yatırım qoymaq lazımdır. Cəmilə Əhmədova, Səs TV.